Bu evimiz Xırdalanın tam mərkəzində. Freska marketin arxasındadır. Xırdalanın tam mərkəzi deyəndə bazarın 4 yolu. Deməli 2 və 9 nömrəli məktəb, bazar, bağça. Marşrutun lap yaxınlığında, ana yoldur Heydərov prospektinə 50-60 metr məsafədədir. Əziz izləyicilərim, iki otaqdan ibarət olan evdir, tam əşyalı satılır. Sadəcə soyuducu ilə televizordan başqa nə görsə qiyməti daxil saxlanılacaq. Mətbəxini bir də sizə göstərirəm. Çox geniş mətbəxi var. Evimizin qonaq otağını bir də sizə göstərirəm. Və evimizin yataq otağı. Qiymət cəmi 35 min manat. Bu evlə bağlı əlavə nə sualınız varsa, linkdə nömrəmi qeyd edirəm. Bu və ya digər evlərlə bağlı əlavə nə sualınız varsa, zəng edin, əlaqə saxlayın. Məndən bu qədər. Sağ olun.